Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün akşam Rusya ile Ukrayna arasında danışıqların ikinci mərhələsi keçiriləcək. Ukrayna prezidentinin ofis rəhbərinin məsləhətçisi Mikhail Podolyak deyib ki, Ukrayna nümayəndə heyətinin tərkibində dəyişiklik yoxdur. Ukrayna Xarici İşlər Naziri Dmitri Kubela isə rəsmi Kiyevin danışıqlara hazır olduğunu bildirib. Lakin Rusiya tərəfinin irəli sürəcəyi ultimatumları qəbul etməyəcəyini də əlavə edib. O deyib ki, rusların tələbləri dəyişməyərək qalır. Bu, Putinin müharibədə öncə müraciəti zamanı səsləndirdiyi tələblərdir. Başnazir bildirib ki, onlar danışıqlara hazırdılar, diplomatiyaya hazırdılar, lakin heç bir halda Rusiya ultimatumlarını qəbul etməyəcəklər. Rusiya Avropanın ən böyük atom elektrik stansiyasına hücum etməyə çalışıb. Energodar şəhərinin meri Dmitri Arlov deyib ki, Rusiya qoşunları Zaporojye atom elektrik stansiyasının yerləşdiyi Energodar şəhərinə göndərilir. Martın 2-sində səhər saatlarında Rus qoşunları Energodara yaxınlaşıblar və atom elektrik stansiyasına baskın etməyə cəhd ediblər. Mer xalqa müraciət edərək deyib ki, hazırda düşmən yenidən Energodara yaxınlaşıb. Hamıya müraciət edirik, tez keşit məntəqələrinə yaxınlaşın və onları birlikdə içəri buraxmayaq. Xatırladaq ki, Zaporojye atom elektrik stansiyası Avropanın ən böyük atom elektrik stansiyasıdır. Bu arada Ukraynaya Türkiyədən yeni Bayraktar TB2 puaları gətirilib. Ukrayna Müdafiə Naziri Alexey Reznikovun verdiyi məlumata görə puallar döyüşə hazır vəziyyətdədir. Bundan öncə də Bayraktarlar yüzlərlə Rusiya hərbi texnikasını sıradan çıxardıb. Müdafiə Nazirliyi əməliyyatlarla bağlı görüntüləri yayımlayıb. Xatırladaq ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Ukraynanın ərazi bütövlüyünü tanıyır və dəstəkləyir. O, Rusiyanın Ukraynada başlatdığı hərbi əməliyyatları qınayıb. Eyni zamanda Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu Türkiyənin Rusiyaya qarşı sanksiyalara qoşulmayacağını da bəyan edib. İspaniyanın baş naziri Pedro Sanchez Ukraynaya hərbi dəstək verəcəyini açıqlayıb. Parlamentdə çıxış edən baş nazir bildirib ki, İspaniyanın Ukrayna müqavimətinə dəstək üçün hücum xarakterli hərbi material göndərəcəyini bildirmək istərdi. Xatırladaq ki, bundan öncə İspaniya hökuməti Ukraynaya hərbi yardım verməyəcəyini bildirmişdi. Rusiya-Ukrayna müharibəsi başlayandan inəyənədək 4000-ədək Azərbaycan vətəndaşı Ukraynadan təxliyə edilib. Bu barədə məlumatı Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva keçirdiyi briefingdə deyib. O deyib ki, Ukraynada olan 4000-ədək Azərbaycan vətəndaşı bu ölkəni tərk edib. Ukraynada yaşayan Azərbaycan vətəndaşlarına evdə yaxud təhlükəsiz yerlərdə qalmaq vacib səbəb olmadan yola çıxmamaq tövsiyə olunub. Ciddi təhlükəyə məruz qalan vətəndaşlarımız Ukraynanı, Moldova, Polşa, Slovakiya, Macaristan və Rumıniya istiqamətlərində tərk edə bilirlər deyə nazirlik sözçüsü bildirib. Bu arada Azal aviaşirkəti Ukraynadakı hadisələrlə əlaqədar vətənə qayıtmaq arzusunda olan həmvətənlərimizin daşınması üçün hər gün təxliyə reislərini yerinə yetirəcək. Şirkətdən verilən məlumata görə martın 1-də Azal artıq təxliyə reisi yerinə yetirib və 176 nəfər Azərbaycan vətəndaşı vətənə qayıdıb. Ukraynadan qonşu dövlətlərə köçmüş soydaşlarımızın təxliyəsi üçün Azərbaycan tərəfindən əlavə olaraq digər charter reislər də təşkil edilir. Bu reislər fevralın 28-də və martın 2-sində 336 nəfər Azərbaycan vətəndaşını Bakıya çatdırıb.
ABŞ-ın eləcə də dünyanın ən böyük əzaçılıq şirkətlərindən biri olan PFSR Corporation şirkətinin Azərbaycandakı nümayəndəliyi ləğv olunduğunu elan edib. Bu barədə məlumat Vergilər qəzetinin rəsmi saytında yayımlanıb. Məlumata deyilir ki, kreditorlar 2 ay ərzində tələblərini Bakı şəhər Nəsimi rayonu Səməd Vurğun küçəsi ev 43 mənzil 17/2 ünvanına bildirə bilərlər. Qeyd edək ki, PFSR Corporation şirkətinin Azərbaycandakı nümayəndəliyi 2009-cu ildə dövlət qeydiyyatına alınıb. Şirkətin qanuni təmsilçisi Kozinkov Dimitri Sergeyeviç olub. 1849-cu ildə fəaliyyət göstərən PFSR Corporation şirkətinin 240 milyard dollar aktivləri olduğu deyilir. 80 minə yaxın işçisinin olduğu deyilən şirkət bir sıra məşhur dərmanların istehsalçısıdır. PFSR Corporation şirkəti eyni zamanda Almanya'nın BioNTech şirkəti ilə birlikdə COVID-19 virus əleyhinə peyvənd hazırlayıb və hazırda dünyada ən çox istifadə olunan peyvəndlərdən biridir. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 5-8, gündüz 10-15, Bakıda gecə 6-8, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 749 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 65-75% olacaq. Azərbaycan rayonlarında hava yağıntılı olacaq, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 4-8, gündüz 13-18 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.